Ansızsız hemen çağırın. Mene. Tek gelmeye korktun. Ulan şimdi. Bunlara güvensen ha. Abinsi normalini danış. Ben dostlarıma güvenim kardeşim. Onlar beni tek koymazlar. Kaka! Görem öyle. Sözünüzü kesirem. Bu maşın yüze ne etir? Kaka! Bunu kapısını aç da oturun. Vahit gel ben sana başkasını alarım oturarsan. Gel bir abur eleme bizi. Sen aldığın maşınları biz hemşe telemişiz. İmkan ver bir gün görey de. Hadi! Gelin bro! Evet. Deniyorum ben elçi düştüğüm kıza. Aşık olan oğlan, ansızsız. Dedim de ben am aşık. Aşık? O da aşık. Eşk oduna yanan. Aşık? O da aşık. Ey selvi huraman. Aşık? O da aşık. Eşk oduna yanan. Aşık? O da aşık. Ey selvi huraman. Sağ ol. Hadi kurtarın da. Ne saklıysan, ne gülçü meyleneri de. Başka ne var repertuarda? Yaxşı xalq mahnılarımız var, müəllim oxuyum. Kardeşim geçen kafiye açır. Hadi yaxşı bir abur eləmə. Bir dəqiqə aç, bir dəqiqə gözüm. Haa. Haa, ümumiyyətlə siz bilirsiniz kimlə danışırsınız bir dəqiqə? Hara gəlmişsiniz? Şirəyim siz ola. Yo, elə zaftırkın üstündəy. Sağ ol, Fazi. Səhər zaftırk edib çıxırsan evdən. Lələynlə. Bunları qoyuram qurağa. Bir də sual verirəm. Bilirsiniz kimlə danışırsınız bir dəqiqə? Bir dəqiqə çox üzr istəyirəm. Bu suala bizim komandamızın kapitanı Fazi bəy cavab verəcək. Buyur cavab ver. Öyə də. Amma bilmirəm sən kimsən. Amma belə genələ danışmağından hiss olunur ki, sən mənim kəlləmi görməmsən. Həli. Yox, görməyinə görməmişəm, düzdür. Onu deyərsən YouTube-da adın yazıb baxarıq. Ya görünən ol ki, sən mənim kəlləmi görməmsən. Gələk göstərəm. Ooo! Beçat kəlləydi ha! Bizim müəllimin kəlləsindən yoxdur ha, biləsən. Mən... İndi neynəməli ya? Yıxılma da, vay, yıxılma, səbir ol, az qalıb. 5-ci dəqiqə səbir ol. Gördün ha kəlləm? Görmənə gördüm. Yaxşıdır. Məncə sən bunu nəsildən nəsil ötür. Həli. Ötürəcəm. Amma birinci səndən başlayacaq. Paşa, bu nə idi indi? Saltdan qorunmaq hərəkət. Sənin mən. Deyəm görmə, sənin mən. Sizin mən, hə, babcə. Sənin evində öyle bu. Şardan çıxdım. Buradan çıxdım, qulaq az. Hansımız idi, hə, mən mesaj yazam? Hə? Abi, mənim ümumiyyətlə Instagram yoxdur, arada yazım, hə? Hə? Hansımızdan başlayayım, hə, mən? Bir dəqiqə. Qərib adam sizi, ona sualdı verirsiniz. Sağdan başlayayım, saat istiqamətində. Saat... Hə, nə saat istiqamət, hə? Sən dinə mən yazım, məni səndən başlayayım. Kəlam, qardaş. Valla biz yazmamışıq, komentin. Nə yazmışsın? Nətəriyəm mən yazmamışım, nə? Mən hələ o səhviyyə çatmam. Süleyman üstdən xət, atdan minus, üstdən bir dənə də xət kimdir? Ay, Kena! Sənə söhbətin mənəndir, Süleyman mənəm. Yenə səhv gəlmişim, hə? Nəysə, siz davam eləyin. Sağ ol. Dedim, elə gəlmişkən bir dənə ürəviz istəyər də, bir dənə də belə eləyək. Bravo! Yaxşı, şeydir, sona sənə salam deyirdi. Hansı sona? Rexona. Hə? Gülə. Nədən gülməli? Allah güldürsün çalan deyil. Sən də şeylə, ürəndə bir rəqəm tut. Tutdum. Mən deyəndə buraxarsın. Nədən gülməli? Allah güldürsün. Mən dedim indi, sizin adamıza çağırmışsınız. Baxmadı, elə bizim də böyüyümüz var, aqsaqqalımız var. Gör bizi, kimlə qorxudur, ey bu? Al,
Bu elə bilir ki, bizim aksaqqalımız yoxdur. Kimi deyirsiniz ki? Rafiq. Mayıs padarim burgam fantançik s çornim delfinam. Bu da yalasın aksaqqa. Aa, nəyə belə bilmirsiniz? Oturun görüm aşağı. Belə görürəm, deyəsən qız söhbətidir. Aksaqqal bu stubat eman. Kəsmə sözümü. Atalarımız nə deyib? Deyib ki, bir qız bir oğlanındır. Amma burada görürəm ki, bir qız iki oğlanındır. Nə bilim ala, yenə də özünüz bilər. Amma cavan oğlanlarsız, qanınız da qaynır. Var yoxla nələt, bu söhbət davasız həll olunan döl. Dalaşın bilə! Quruyan yarpağım ola bilmərsən. İçində o qədər yalanlar var ki, atlandırmağım ola bilmərsən. Ay Süleyman, atdan xət üstdən mördərsən. Paşa! Ay, nədir? Ay, paşa! Ay, nədir? Buradasan? Ha. O bıçaqdan qorunma hərəkəti var idi, ha. O əcdaha idi. Düz deyirsən? Həli. Amma çox ev sənə bir tayla vurdular. Günah səndə deyil. Aa, biz onları necə tapacaq? Aa. Dey. Ma. Nömrə yazıb qoyublar. Zəng vurarıq. Bax, bunu 10.50 ilə deyə, məndən 10.55-dir. Məndən yığarıq, eyb yox. Faizim, mənə görə sizi döydülər. Çox üzr istəyirəm. Vahiddən də üzr istəyəcəm. Lazım deyil, onlar olsa öyrəşiblər. Ay, şümbülümlə. Ha? Bu mənim əynimdəki kimi maykasıdır. Ağdır? Hə. Mənimdir. Ha, bu istin zır hazırında mayka geyinərlər. Mamam bilmirsən, geyindirir də. Gedəndə onu verərsən mənə, əynimdə olmasa istənəcək. Aa, uşaqlar, aralı nöş oturmuşsun. Biraz yaxın gəlin söhbət ilində. Bəlkə bir dənə də məsləhət mən verdim. Sən məsləhətiniz alın bəs də. Sən verdiyin məsləhətin yaratdığı mənzərət də bu. Sən canı sakit otur da. Boynum qırıldı. Ay, qaqa. Özvə gəlmişkən bir də mənə dönər dedə yeyim, azmışam. Deyəcəm, yəssən. Aa, sən davaya gələndə 10 dənə pənaşkı yemədin? Vahid, o yediyimizin üstündən bir dənə döyülmək keçmək, qaqa. Döyüldüm, acdım da, hə? Dedim, axı, onlar çox imkanlıdırlar. Ətrafları da böyüdü. Yaşamağa qoymazlar, onlar sizi. Sənsiz yaşamaqdansa, ölmək daha xoşdur. Qırılmış boğazım, bekliyorlar yol altında. Ay, TikTok. Elə bil o mən deməliydim axı. Sən öl, mən bir də sənin yumruq atanda qabağıma keçsən, məndən şərəfsiz adam yoxdur. Sən nə deyir palojnandır? Laf elə. Fazi, gözümə bax. Oy. O gözə baxa bilər. Dedim, axı, xalam oğlu çox ərkən böyüyüb. O istədiyi olmayanda aləmi vurur bir-birinə. İmkan ver, özüm həll eləyim bu məsələni. Ümid eləyirəm, başa düşər, hörmətlə yanaşar sevgimizi. Biz də xoşbəxt olarıq. Xoşbəxt olmaq zadı rejimə də öyle, sən yanımda ol bəs. Mən gəyib sənə atonla danışacam, hər şey deyəcəm. Atamı qatmaq olmaz bu işə, Fazi. Atam bilsə, hər şey tərsinə gedəcək. Xalam oğlu da çönəcək.
Sonra ben de kalacağım çaresiz. Kömek edebilmeyeceğim sana. Nişan. Sevgi bir güne yok, bir ömre beraberdi. Ben sana karşı ne adlı bakmışam, hamısını sevgiyle atmışam. Böyle kırakdan hissiz, kobud adam kimi görünebilirim. Ama ben her yerde seni fikirleşirim. Evde, çölde, inşallah bir iş tapıp iş deyende işte de fikirleşirim. İmkan yok da neyi? Düşün, sen benim içimde sevgiye mühtaç kalan o körpe seni. Başa düşürsen, seni seven o körpedir. Seninle menden pul alabilir, ne güç. Gelip atomla danışacağım. Şiddet indi başa düşer bizi. Başa düşer, düşer. Düşmezse. Alo. Şimdi. Bildiğimi tanımıram ben. Sizi tanımıram. Kim? İskender Böyük. Kaka. Ben Böyük İskender istemiyorum. Bana bir tane orta İskender de da getir. İçinde de pul biber olsun. Yaş, yaş. Öyle ben de sizi aktarırdım. Gelirim danışarım. Kimdi Fazi? Demek ki atam İskender'di. Demirəm. Çünkü atan dedi ki, sənə demeyeyim. Ben atam. Ya bu. Ya boynumda burada damar damarın üstüne çıkan onu o karşı. Oy, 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 oy. Dede var. Atam hardan bildi seni? Belki İlluminatilerle əlaqəsi var. Ay, çok şükür. Yoxsa masonların 13. dereceli üzvidir, ben bilmirəm. Dədən İlluminati deyil. Cavidin xalan oğlunun ulqumu yoxdur. Sizin ümumiyyətlə nəsildə bir ulqumlardan mənim qabağıma çıxmadı. Fazi, çox xahiş edirəm, getmə. Atam çox təhlükəli adamdır. Elə əzəbətlidir ki, sən onun gözlərinin içinə baxa bilməyəcəksən. O səni əyilməyə məcbur eləyəcək. Bilirəm, deyəmə. Nüşü, mən kiminsə maşınını sürəndə, yolda maşını saxlaya bilməyəndə 3-4 kuruq vırıb ora qayıdıram ki, nədir maşını zad niyə verməyim. İndi sən deyirsən, mən bu söhbətdə dala atım. Fazi, səni görüm hər ay maşından dala atdığın pulu, cibinə qoyduğu gün itirilən adam kimi ortalıqda qalasın. Vecmə almasın sən mən dediyim sözü. Sen zarafat şey bu qarğış məsələsində ciddi level atlamışsan, xəbərim var. Bilinmi, sevirsən mi, söyürsən mi? İmkan ver sevgimizdə sübut eləyək də, gedim kişilə danışım da, bir söhbət edin. Heç olmasa tək gedim onunla. Mən Lucy'yi tək edim. Tək edim mən. Niyə? O qədər dostların var ki, apar da birini. Ha, bir də bunların yol pulun vermək var. Nə oldu, bət dalı pul atanmırdın. İndi cəmatın yol pulunu dalatsan, amma mənim 200 manatımı vermirsən. Ha, mən də sənə 200 manat borcluyam. Sən 10.000 manatlıq mənim həyatıma girmişsən. Ay, dədə, sən belə elə də bir dənə banka tut. Qəpi atmaq üçün, düş mənim yanıma. Hərdən bir qəpi atdım, helə yığılsın borcumu qutaraq. Dəmir banka, yoxsa şişə banka? Şişə banka. Kilitirik, yoxsa çiritirik? Kilitirik. Tutmuşam. Nə keyfiyyətsiz adamsınız? Davay, pulu düş. Borcumdan da çıx, həyatımdan da. Buyur, buyur. Sağ olun. Buyur, buyur.
oldu. Ay, dayanma. Dayarsın ha. Bu ne de? Bu ne geyim de? Geyim gelmesem. Demedim bak evine gidecek. Ben de her ihtimala karşı böyle geyindim ki çimerim de. İstirahate gelmesem bura. Aa, bu ne evdi böyle? Bunun adı evdirse bizim yaşadığımızın adı nedir kakaş? Ümumiyyətlə bizim yaşayışımızın adı nedir? Bana bak. Bir tane sen gel gör neçinci mərtəbədə qaldılar. Sen xəstəsən, bütün ev onlarındır da. Zarafatsız bu boyda ev olar. Mən də deyirəm nüşü məndən görürsə niyəmişə gecikir. Bu evdən çıxmaq elə yarım saat eləyir. Nəysa. Bu evin bu başından o başına yerində gərək özünlə yemək götürəsən ki, yolda açsan yiyəsən. Özü də bankada. Özü də mən yoxladım, taksi ilə darvazadan evin girişinə 1.70 qəpik yazır. Belə böyük evlərdə xoşbəxt olmaq olmur. Balaca daxman olsun, amma xoşbəxt ol. Çıx da bu TikTok'dan da, Vahid TikTok. Mən iminli belə böyük evdə bədbaxt olmaq istəyirəm. Sən də hər şey xətrifə dəyirik. Vahid nə deyir ki? Deyir, nüşü gəlin bacınla sən evlən, böyük evdə bədbəxt ol. Bizim dənəmizə bir dənə maşın olur, biz hələmiz də öz maşınımızda bədbəxt olaq da. Nə bax, heç mənim 200 manatımı da qaytarma. Hər gün gəlim gedim bura, bu bədbəxt villanın həyətinə gəlim, səni tutmaq uğrunda həyatımı bada verim. Ayşo. Sən belə qəşək cümlələ qura bilirsən, get şeir yaz, qız tut da. Nə düşmüsən mənim dalımca? Nə istəyən mənim? 200 manatımı istəyirəm də. Özün demədin, harada oldum, tut məndən, al 200 manatı. Ay, kimdə 200 manat var? Sən zaman verin buna bugünlük, sabah mən qaytararam. Məndə var, prosto malın puludur, obyektə mal vuracam. Açığı məndə də var, amma üzr istəyirəm evdəkilərin. Məndə var, istəyirəm, verim. Ver. Gör. Al bu 200 manat. Hə. Bundan evi köhnə borcu bağladıq, mən sənə qaldım, əlavə 200 manat borcdur. Hə? Necədir? Çox sağ ol. Ha, mən bilirdim ki, ha, mən deyirəm, sən borcumu qaytarasın. Mən də deyirəm, məndə pul batmır, qadanam. Tamam, git, git. Tamam. Başına dön, git. Amma mən bilirdim ki, sən qaytarasın. Öpürəm, öpürəm. Ürəkdən ürəyə yol var, Ha, sağ ol, qadanam. Öpürəm, öpürəm. Xiyar. Uşaqlar. Siz bilirsiniz ki, mən nüşünü necə sevirəm. Ona görə gəlin ali məqsədimizi unutmayaq. Boşdur. Mən girəm içəri. Kişi ilə söhbət edirəm. Onu yola gətirirəm ki, nüşünü mənə versin. Yoxsa nüşü gedəcək xalası olma. Sən qəti narahat olma. Biz həmişə sənin yanındayıq. Hara qədər desən, ora qədər varıq səndən. Bəli. Problem də ondadır ki, siz həmişə mənim yanımdasınız. Bir dəfə olmazsanız, bəlkə bir ağ günə çıxaram. O da düz söhbətdir. Nəsə, mən girəm içəri. Burada heç nəyə əl vurmursunuz. Buradakı ən ucuz şey sizin arzularınızdan bahadır. Eşitdiniz ala. Elə bil yüngül söz soxdu, ha? Təsir elədi. Yox, prosto elə belə dəqiqləşdirir. Aaa, dəcəldə. Heç olsa bir damca yaxın. Yox, yox, yox. Qarpız da alıb gətirəli, yerdir, üçm yerdir. Bəh, bəh. Əsl qarqdalı satmalı yerdir. Heç bilmirəm, necə olacaq. Elə Faziyə o qədər dedim ki, getmə. Papağını da bilirsən də, əli necə ağırdı. Səidə, sən nənəmi? Qoy da o bir çirfonu qırağa. Bax, buna görə də Faizdən soruşanda ki, nişinin padruqası var, deyir ki, yoxdur. O elə yox desə yaxşıdır. Neyinirəm o kasıbın özü kimi kasıb dostlarını? Görmüşəm də onları. Keçən dəfə soruşdum ki, Rolls Royce-a minmisən? Dedi, o nədir ki? Birincisi Rolls Royce yox, Rolls Royce. İkincisi ki, nə tez yadından çıxdı kasıb günlərin. Üçüncüsü ki, mənə Faizinin pulu yox, sevgisi lazımdır. Dördüncüsü də... Ay, nüşü, deyən da üçdən sonra başımı götürmür. Mən öyrəşmişim üç olsun. Nəysə, çayları təzəliyim, stakanları da dəyişim. Ehtiyac yoxdur, mən dəyişərəm. Yaxşısan, Səidə. Sən evdən bir maraqlan da, uşaq vaxtı travma falan almamsan. Beynindən zərbə zat. Yoo, niyə soruşsan ki? Heç nə, Səidə, heç nə. RT qrup buyurun. Bəli.
Deməli, mərkəzimiz hər il bizə müraciət edən yüzlərlə abituriyent və tələbələrin Türkiyə, Rusiya, Ukrayna və Avropanın aparıcı ölkələrində təhsil almağını təmin edir. İllik ödəniş də 200 AZN-dən başlayır. Buyurun, mən təşəkkür edirəm. Aa, Nüşü, nə yaxşı. 200 manatdan başlayır. Onda mən də istəsəm gəlib xaricdə təhsil ala bilərəm. Səydə, bu məlumatları sən indi bilirsən, hə? 3 ildir burada işləyirsən. Həmişə mən kiməsə demişəm. Mənə heç vaxt deməyiblər. İndi sən dedin, bildim. Görəsən, indi faiz atanla nə danışır? Kişi də Teymurda, özü məni çağırır, özü yoxdur. Bu nədə o? Makedoniyalı İskəndər. Mən Makedoniyalı İskəndər qədər mərhəmətli deyiləm. Heç Makedoniyalı İskəndər də mərhəmətli olmuyub. Açığı... O kitabı hələ oxumamışam. Oxuyandan sonra bomba söhbətləri deyəcəyim. Mən Böyük İskəndər. Mən də həmən oğlan. Üzrəm, siz mənə halınızda tanışırsınız. Siz Fort Bayard verilişində iştirak eləməmsiniz. Ora haradı bilmirəm. Amma onu sənə deyim ki, Avropanın yarısını gəzmişəm. Onda o deyil. Aa, Game of Thrones-da oynamamışsınız siz serialda? Yo, o da deyil. Tapdım əşi! Pamuk Prensez və 7 cüzələr. Nə deyirsən, hə, cücə? Üzr istəyirəm, nəsə qarışdırdım, ey. Nəsə, keçək biz mətləbə. Deməli, sən... Mənim qızımı... Mən sizin qızınızı sevirəm. Sözümü kəsmə! Tərbiyəli ol. Ən azından səndən böyükəm. Otur. Böyüyə hörmət elə. Ola, mən sizə Nüşünün atası kimi hörmət eləyə bilərəm. Böyük kimi alınmır. Hə, bax, sən burada altın pis vurdun. Səni bir də Nüşünün yanında görmürəm. Hə, onu altına stol qoysan görərsən. Nə deyirsən? Heç nə, heç nə, heç nə, yadın bir şey düşdü. Mənə bax, Nüşü mənim tək balamdır. Sən ona, mən baxdığım kimi, baxa bilməyəcəksən. Onun paltarına verən pulu cəmaat gedir özünə çəşkə alır, xəbərin var. Neçənci il? 97. Əşi, o bir şey deyil. Ay bala, mən sənə təkrar edirəm. Sən mənim qızıma, mən ona baxdığım kimi baxa bilməyəcəksən. Mən sənin haqqında da araşdırma apardım. Ay bala, Nüşi, Qara ikra yeyə böyüyüb. Dayostolu 40 manatı olan toylardakı qeydirmə ikralardan yox, ha. Xalisindən. Odakı gedişinlə məşğul ol. İskəndər bəy. Böyük İskəndər bəy. Əşi, bu nə travmadır? Çox böyük İskəndər bəy. Yaxı, olsun böyük İskəndər bəy. Mən bəlkə də Nüşünü çox bahalı restoranlara apara bilməyəcəm. Brend paltarlar ala bilməyəcəm. Amma mən ona əsl sevgimi verə biləcəm. Mənim mənliyim, mənim qürurum, mənim insanlığım
sizin pulunuzdan değerlidir. Bu çekte benim imzam var. 100.000 yazmışam. Çeki götür. Gate Bank'tan çek bulur. Halal hoşun olsun. Ama kızımdan uzak dur. Pul dolarla mı yoksa manatla? 5'ten 1. 1'den 3. İşte dedem yakışıkçı damlanı taptın ha, başımızı kaltırır kardeş sana. Ne sen de pis ölsen, üstünde paslayan bey olur. Üstten 5. Bir kurtulsun. Ya da kurtulsun. Var da sende. Bu kalıp da mı sonra içeri? Ah siz hastasıyız. Ne var size? Ne oldu bana? Damla oynuyorduk da. Ne oldu? Demek ben yeri altına alınacağım. Ağ tarafına milçek geldi kondu. Bu hıyar elə bilir ki altın biridir, birincisi geldi oraya. Abi aski takır, bunun yine gözü görmür. Milçek de öyleydi o. Para düzeniydi. Özde o aski ile bu geyim hiç tutmur ha. Ne olur bana? 2 gündür birinci geyini sen şişmişsin oje. Sen de öldün ala kostümle krasofka geyine. Geçmişimi unuttun ha Vahid. Vahid diye sen alttan alttan pul yığıp Türkiye'den zaten paltar gəstirirsen ha sen. Ha kardeşim diviceyine de axı. Bir tane sayt takmışam. Mudbana.com. Application da var. Demeli girirsen sayta, Türkiye istehsalı olan paltaları daha Türkiye'den gətirmeye ihtiyac yoktur. Girirsen, ürün isteyen geyimi sifariş edirsen, daha 2 hafta gözlemirsen. Elə həmin gün paltar səndədir. İndi işte hoşuna gəlmədi. Aldın gəldin hoşuna gəlmədi. 14 gün ərzində qaytarırsan. Məhba, necə şort gitti? Bunu kardeşin oradan 10 manat alıp, xüsusilə bugün için. Bir dənə vadalaska gördüm. Sən əyli və qutu kimi oturardı. Vay, sən indi ağırlısan gör. Mudbanadan mən də geyindirəm. Amma yaydı, zalım. Heç olmasa köynəkdən zatdan aldı, hə? Vadalaska. İndi pulum qutardı da. Mən bir də pulum qışda olacaq. Vahid, şort qıvaya primerik edeyim də. Siz nə tər adamsınız, hə? Razi divalkadır bura. Mənim içərdə taliyyəm həll olunur. Siz burada oturub domino oynayıp paltarda danışsınız, hə? Vahid ver baxım da mən, qıraqda. Sən düz deyirsən. Biz sənə qarşı düz hərəkət eləmədik. Gərək sənə də gözləyərdik. Şimdi get Böyük İskəndəri sağır, oturaq ki, 2 damla oynayaq da. Düz deyir. Böyük İskəndər gəlsə, mənim param tam olmur, yarım par olur. Gəl, nəsə, şun bölümlər. Gedək. Mən nişidən ayrıldım. Nə oldu ola? Yəqin Böyük İskəndər buna başa salıb ki, nişi məsləhətdir, qızdır. You are very bad boy. You are best pantol friend. You are cundur cada. Buradan yaşamana ne gidiyor? Vabşey bura haradır? This is Badamda! ...165 kedir. Okey, patan. Haradasan, 1 saatdir tək oturub səni gözləyirəm. Gəl çıx da. Sən görüm Facebookda öz yazdığın statusu like qoyan adam kimi tək ortalıqda qalasan. Sən utanmırsan mənim, görüşə də çağırmısan, hə? Utanıram.
kasıblığımdan utanır. Sənə layiq olmamağımdan utanır. Elə ona görə çağırmışam. Müşü. Məncə biz ayrılmalıyıq. Nə danışırsan sən? Sizin bugün evi görəndən sonra lap gözüm açıldı. A, o nə evdir, o nə villadır, o nə bahalı həyatdır. Bir dənə risk elədim, prinsipə tualetimizə girdim. O nə tualetdir, adam orada qıyıb nəsə eləyə bilməz. Bizim çox şeyimiz üstə düşmüşük. Sənin yediyin yeməklərin adını mən ancaq termin kimi əzbərləyə bilərəm. Sənin kosmetikaya xərclədiyin pula mən Padmayak ev götürüb onun kosmetik işlərini görəm. Sənin necə olmasa atam var, mənim o da yoxdur. Bir sözlə, sən hər tərəfli varırsan, mən hər tərəfli kasım. Ona görə biz ayrılsaq yaxşıdır. Bugündən sən də varlısan. Başa düşmədim. Amma mən hər şeyi gözəl başa düşdüm. Elə bilirsən, məndən ayrılmaq üçün atamdan aldığın 100 min manatdan xəbərim yoxdur. Mən sən hamıdan fərqli bilirdim. Amma sən pulda, var dövlətdə, gözü olanın bədbəxtin biriymişsən. Heyf. Mən ancaq sənə sevgi və ehtiyacım var idi. Ancaq sevgi və. Dollarlandır yoxsa manatla? Sənin ürəyin hansından istəyir? Onunla. Yox, mənə pul lazımdır. Dostum, maraqlıdır ki, siz insanları hansı valyuta ilə almağı xoşlayırsınız? Başa düşmədim. Haqqımda maraqlananda tək maddi durumumdan yox. Xarakterimdən də maraqlansaydınız, bu təklif eləməz. Otur! Oğlum, hiss edirəm, başa düşən, qürurlu bir oğlansan. Mən istəyirəm, bəzi həqiqətləri də başa düşəsən. Nüşi ilə səndə alınmaz. Nüşi, gec dünyaya gəlib. Biz onun yolunu çox gözləmişik. Onu ilk dəfə qucağıma alanda qulağına adını pıçıldayıb ona bir söz vermişəm. Söz verdim ki, dünyanın bütün naz nimətlərini onun ayağına gətirəcəyəm. İndi özün fikirləş. Onun tələblərini qarşılaya biləcəksən, onun istədiklərini ona ala biləcəksən. Mənə bax, neçə otaqlı evdə yaşayırsınız? 2. Post 9 nəfər idi. De, hala, dərinə getsək, bəlkə də Xruşovka proyektdir. Nüşü, bu evdə böyüyüb. Səncə, orada qala biləcək? Yaşayar, pataloku bir ay. Qızım mənə hər gün deyir ki, ata, ən böyük arzum 500 000-lik Rolls-Royce-dur. Sən onu ona alıb biləcəksən,
İtalya'dan geceyken paltar sipariş verse, onu gətirə biləcəksən? Auksiyonlardan qızıl dəstləri almağa gücün çatacaq? Sabah uşağımız olacaq. Nüşü istəyəcək ki, onun da uşağı özü kimi xaricdə təhsil olsun. Bunu eləyə biləcəksən? Sevgi sənin gözünü kör eləyib. İndi fikirləşirsən ki, mən bunları hamısını eləyəcəyim. Amma bir müddət keçəndən sonra sevgi azalacaq. Və sən bunları eləyə bilmədiyinə görə peşman olacaqsan. Bəlkə də sən qıraqdan özünü görmürsən. Amma mən baxıram da sənə. Sən çətin düşünün ehtiyaclarını ödəyə biləsən. Mən atayam, qız atası. Götür bu çeki. Hava xoşun olsun. Get həyatı yaşa. Mənim heç vaxt satmayacağım dəyərlərim var. Mən sizi başa düşürəm, siz atasız. Özü də qız atası. Maşallah qızınıza da hər şey almışsınız. Hər bir şəraiti də var. Göz önündədir, heç bir ehtiyacı yoxdur. Amma mən istəyərdim ki, qızınıza pulla aldığınız şeylərin içində xoşbəxtlik də olsun. Təəssüf ki, siz xoşbəxtliyi pulla ala bilməyəcəksiniz. Mənə heç nə lazım deyil. Mən özüm uzaqlaşaram. Sildim könlümdən səni, keçdim bəxtimdən, ayıldım ki, söz bitti, bitti sevgidən. Sen yoksan artık biz sona çattık, bizi alan sevgiden.